Əvvəlambə, əssalamu aleyküm, bəlkə mürəbbilərə, müsabaqa qatnaşçılara, inə azı Xarəzm vilayətində 2006-2007-ci illə ortasında futbol boyunca, mini futbol boyunca müsabaqa utqazdıqmız. 19 cama iştirak etdiqdi Xarəzm vilayət birinci ligində, mini futbol boyunca. Şulanın içindən yaxşı iqtidarlı ballarını tənləb, həmməyə imkanət bərib, yaxşı mürəbbilər qol astında, nəzarət astında şu Xarəzm futboluna təyərləş maqsadımız. Ali ligalarda, birinci ligalara şunun yetkizib bəriş maqsad şu. Həm sağlam turmuş tərzini rivajlandırış. Məsələn, yaş balla əsasi maqsad şu köçələrdə məsələn bekar yürməyin, yine futbol müsabakalarını başqa yaş tayfalara bu içələrim. Bundan keyin yenə müsabakalar ötkazış rejəmizdə var. Beyrəm Mavruz Beyrəmənə düşündüyüm müsabakalar xuda xalası boladı yenə. Həmmə futbol asosiasiyasında çıxadımla, həmməmiz viceprezidentdən tartıb şu seleksiyanın mürəbbilərimiz, həmməmiz şu məsələn media sahaları bu içəm yenə rivajlanışlar erişib durmuz. Küzətib şuların içindən hər gün yenə hər bitdi oyunda sinçiklavik bilən görüb durmuz. İçindən düşündüyü üzərimizə gərək hata kəmçiklərimizdən görüb alamız, gərək ballarını, yaxşı ballarını, iqtidarlı ballarını təlləb alışmaq satırız.